Salam dəyərli müəllimlər. Fəqrikulum aid olan terminləri təsviri testini izah edirəm. 1-ci sualımız belədir ki, məzmun standartı nədir? Təhsil alanın bilik-bacarıq vəriş səviyyəsinə qoyulmuş dövlət tələbidir. Yox. Bu dövlət standartının tərifidir. Fənnin məzmununa qoyulmuş dövlət tələbidir. Xeyr. Təhsil alanın aliya səviyyəsinə qoyulmuş dövlət tələbidir. Bu qiymətləndirmə standartının tərifidir. Təhsil alanın və təhsil verənin bilik-bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbidir. Xeyr. Təhsil alanın bilik bacarıq səviyyəsə qoymuş dövlət tələbidir. Bəli. Məzmun standartı bilik bacarığına qoyulan dövlət tələbidir. Birinci sualımızın cavabı olacaq E variantı. İkinci suala baxırıq. Fən kurikulumuna aid olan fikri seçin. Fənlər üzrə kurikulumlar, tədrisin məzmunu və strategiyalar əks olunub, dərslərin kənar məşğələlər, məktəbdən kənar təhsil proqramı, tədris planı. Deməli A variantı, C D və E variantları ümumi kurikulumla aid olanlardır. Amma təlimin məzmunu və strategiyaları fən kurikulumunda öz əksini tapır. Ona görə ikinci sualımızın cavabı olacaq B bəndidir. 3-cü sual: Fən kurikulumu neçə hissədən ibarətdir? Hissə olaraq həmişə 3 götürürük. Məzmun, strategiya və qiymətləndirmə. Amma bilirsiniz ki, fən kurikulumuna giriş də daxildir. Hər bir fənnin özünün məqsəd və vəzifələri, xarakterik xüsusiyyəti var. Amma hissə olaraq daha çox götürürük 3. Cavab olur 3də A variantı.